Hər vaxtınız xeyir olsun yurdumun gözəl insanları, ekran qarşısında olan və Xəzər televiziyasını izləyən hər kəsi salamlayıram. Logos Psixoloji Nitq və İnkişaf Mərkəzinin təşkilatı dəstəyi Aminostil dərman preparatlarının sponsorluğu ilə Danışır Psixoloq izləyirsiniz, studiyada Vasif Akiflidir. Aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Ağrı acını hiss etmək, heç bir şey hiss etməməkdən daha yaxşıdır. Bəlkə də dünyanın ən qısa cümləsidir, amma içində çox dərin bir mənanı gizlədir. 10 yaşlı autizmli bir uşaq ona sarılmasını istəyən həkim nə demişdi bu sözləri? Bəli, mövzumuz autizm spektr pozuntusudur və studiyamızda qonağımız var. Qonağımız Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Xalqlar Dostluğu filialının baş uşaq psixoloqu Yeganə İsmayılovadır. Hər vaxtınız xeyir olsun, sizə salamlayıram canlı efirimizdə. Xoş gəlmisiniz. Autizm mövzusu hər zaman diqqətli olan, vaxtda olan bir mövzudur. Bu xüsusi qeyd olunur. Bir mövzudur ki, valideynlərin diqqətini çəkmək və marifləndirmək də daha çox məsuliyyət daşır autizm mövzusunda. Ona görə də studiyamızda peşəkarımız sizsiniz. Suallarımız olacaq, canlı efirdə bağlantılarımız olacaq və autizmi müzakirə edəcəyik. Bugün hansı məsələlərini daha çox danışa bilər isə, izləyicilərə çatdıra bilər isə, bu qısa zaman ərzində onların üstündə daha çox duracaq və sualıma keçmək istəyirəm birinci olaraq. Autizm spektr pozuntusunun əsas əlamətləri hansılardır? Əvvəlcə ekran qarşısında olan bütün dinləyicilərimizi salamlayıram. Autizm mövzusu hal-hazırda çox aktual olan və aktuallığını məncə heç vaxt itirməyə biləcək bir mövzudur. Autizm bizim tez-tez rast gələ biləcəyimiz, xüsusən 5 yaşa qədər xüsusilə rast gələ biləcəyimiz bir xəstəlik deyil, amma bir fərqlilikdir. Yəni, xüsusən bunu autizmli uşaqların valideyninə xüsusi çatdırmaq istəyirəm. Çünki bunlar adətən ona bəzən xəstəlik kimi baxırlar, amma bu bir xəstəlik deyil, bu bir fərqlilikdir. Autizmli uşaqlar əslində indiyənə qədər autizmi 3 yaşına qədər uşaq psixiatrı qoyurdu, amma hal-hazırda son DSM-5 məlumatlarına, aktarıcı görüntülərə görə biz hal-hazırda, daha doğrusu uşaq psixiatrları bunu qoyur 5 yaşında. Amma bu vaxta qədər uşaqda hər hansı bir dəyişiklik hiss olunarsa, yəni xüsusi göstəricilər olarsa, autizmli əlamətləri olan göstəricilər olarsa, onu bir nerv patoloq və yaxud da ki, bir psixiatr spektr pozuntusu altında autizm əlamətləri, autizm meyillilik altında göndəriş verir psixoloqlara, psixopedagoqlara və artıq bu üzərində güclü bir terapiya gelir. Terapiya nədən asılıdır? Terapiya ümumi olaraq konsultasiyadan ilk öncə keçirilmiş konsultasiyadan sonra uşaq üzərində ümumi inkişaf dəyərləndirmə xüsusi testlər olur və bu testlərdən sonra uşaqda artıq terapiyalar başlayır. Xüsusən autizmdə göz kontaktı, adına reaksiyalar, sonra xüsusi duyğu, səsə qarşı qəribə reaksiyalar, mühiti dəyişməmək kimi autizm uşaqlarda belə əks reaksiyalar, yəni başqa uşaqlardan fərqli olur. Bəli, əks reaksiyalar. Biz verişimizin formatı sırf valideynləri, izləyiciləri psixoloji tərəfdən marifləndirməkdir ki, psixoloji problemlər barəsində mariflənsinlər. Ona görə bilmək istəyirəm ki, hansı reaksiyalar var, hansı əlamətlər var, hansı uşaqlarda autizm olduğu bəlli olan detaylar var, onları siz deyəsiniz ki, valideynlər onu, izləyicilərimiz bilsinlər ki, baxın, bu hallarda bunun ehtimalı var. Mən hər zaman sual verəndə mütəxəssislərimizə bu tərəfindən yanaşıram. Yəni, izləyicilərimiz hansı hallarda bilməlidirlər ki, bu halı gördükdə, müşahidə etdikdə artıq yolumuzun ora getdiyini bilirik. Artıq fərqinə varmalıyıq ki, bizim sonda autizm spektr pozuntusuna rastlaşa bilək. İlkin xəbərdarlıq deyək. Bəli. Deməli, hər hansı bir gənc ana öz uşağında ümumi aktiv müşahidəçi olmalıdır və mən deyərdim ki, ən yaxşı psixoloq ana özüdür, valideyn özüdür. Buna görə də, məsələn, ilk valideynlər bizə gəlir, necə müraciət edir? Mənim uşağım əvvəlcə eşitmir, sanki eşitmirmiş kimi edirdi, amma özünə lazım olan sözləri eşidirdi. Məsələn, adını çağırırdıq, gəlmirdi, amma gəl sənə nəsə verək deyəndə gəlirdi. Buna görə də biz bundan eşitməsindən şübhələnərək, biz artıq uşağımızı eşitməsini yoxlamaq üçün bir uzmana müraciət etdik. Məlum oldu ki, heç bir eşitməsində problem yoxdur. Və bundan sonra artıq bunu bir nervatoloqa, psixiatra, bir psixoloqa müraciət edirlər. Xüsusən, baxın, adına reaksiya əsasdır, göz kontaktı, sosial mühitə adaptasiya olunmama, səsə qarşı, yəni yüklü səslərə qarşı, eholu səslərə qarşı xüsusi reaksiyalar,
duyuya qarşı, yəni lamisiyəyə qarşı xüsusi reaksiyalar, bunlar bu uşaqları fərqli, yəni sağlam uşaqlardan fərqləndirir. Əgər uşağımız adına reaksiya vermirsə, göz kontaktı qurmursa, sosiallaşmırsa, üçüncü şəxsi qəbul eləmirsə, artıq biz burada uşağımızdan bəzi fərqli uşaqlardan şübhələnməliyik. Aydındır. Dəyərli tamaşaçılarımız, mən istəyirəm nömrəmizi sizə qeyd edeyim. 404-3110, hansı ki ekranda da gördüyünüz bu nömrə ilə birbaşa canlı yayıma qoşula və mütəxəssisimizə suallarınızı verə bilərsiniz və elə fürsətdən istifadə edib sizlər üçün hazırladığımız bilməlisiniz rubrikamıza keçid almaq istəyirəm. Hansı ki siz bunları bilməlisiniz. Əziz valideynlər, siz bilməlisiniz ki, uşağın inkişafı 6 yaşa qədər formalaşır və bu zaman kəsiyində sizin diqqət etməniz gərəkən nüanslar var. Hansı ki, uşağınız adına reaksiya vermirsə, ətrafda olan hadisələrə laqeyd qalırsa, göz təması qurmaqdan imtina edirsə, ətrafda olan hər şeyi tanımırsa və yaxud da adlandıra bilmirsə, sizin verdiyiniz sualları eyni ilə sizə təkrarlayır və cavab reaksiyası vermirsə, ümumiyyətlə cavab vermirsə, bu artıq onun inkişafında olan problemlərdən bəhsidir. Ümumiyyətlə, siz bu nüanslara diqqət edərək, vaxtında və düzgün müdaxilə etməklə uşağınıza sağlam gələcək vəd edə bilərsiniz. Verilişimizə Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinin təşkilatı dəstəyi, həmçinin Unity Company şirkətinin Aminostil dərman preparatlarının sponsorluğu ilə baxırsınız. Qeyd edim ki, Aminostil əvəz olunan və əvəz olunmayan zula kompleksindən ibarət preparatdır. Nervoloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında iştah zəifləməsi, boydan geri qalan, immunitet yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitkin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Və istəyirəm bir daha nömrəmizi qeyd edim, 012-404-3110 nömrəsi ilə birbaşa canlı yayımıza qoşula və mütəxəssisimizə suallarınızı ünvanlaya bilərsiniz. Qaydırıq studiyamıza, studiyamızda qonağımız var. Autizm spektr pozuntusu müzakirə edirik. Qonağımız isə Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinin Xalqlar Dostluğu filialının baş uşaq psixologu Yeganə İsmayılovadır. Belə bir sualımız var. Autizm spektr pozuntusu aşkarlandıqda, bu hal diaqnoz qoyulduqda mütəxəssislər tərəfindən hansı müdaxilə yolları var? Mütəxəssisin dəstəyi nədir? Həkim müdaxiləsi necə olur? Yəni bunları danışmağınızı istəyirəm sizdən. Təbii ki, birinci valideynlər bu spektr pozuntusu ya da autizm işdə eşidəndə çox təşviş yaşayırlar, çox narahat olurlar. Amma əvvəlcə biz birinci ilk başdan bu diaqnoz qoyulanda anında valideynləri məlumatlandırmalıyıq. Çünki valideynlər məlumatlandı artıq hansı yoldan keçəcəklərini və o yolda onu nələr gözləyəcəyini bilir. Valideynlər bir şey xüsusi qeyd etmək istəyirəm ki, əgər bir yolun başlanğıcına bir valideyn gəlirsə, bu halda əsasən sağlam ruhlu bir valideyn olmalıdır. Aşırı motivasiyalı bir valideyn olmalıdır. Yəni diaqnoz qoyulandan sonra onların ilk yönlənə biləcəyi psixiatr diaqnoz sonra bir psixoloqdur. Motivasiyalı valideyn dediyimizdə, yəni uşağın bu etabında ona dəstək ola biləcək qədər ruh güclüsü olmalıdır ki, o mənəvi çox güclü olmalıdır. Yəni əslində diaqnozu eşidəndən sonra biz valideynləri çox görürük. Onlar gəlir və çox narahat olurlar, çox təşviş, hətta otaqda çox ağlayırlar ki, niyə belə oldu, nə oldu, necə oldu. Amma əsas odur ki, biz bir yolun başlanğıcını artıq yüklü motivasiyadan başlayacaq və sonunda bizi daha yaxşı sonuç gözləyəcəyini biləcəyik. Bir sağlam valideyn, sağlam ruhlu valideynin verdiyi uşağa təlim mütəxəssislərin bir yerdə bu daha yaxşı təlim olacaq, daha effektiv bir təlim olacaq. Və ondan sonra psixoloqlar ümumi inkişaf dəyərləndirmə testləri eləyirlər. Testlər olandan sonra artıq uşağa xüsusi testlərin cavabına uyğun, məsələn, dilinə, ümumi inkişafına, sosial bacarığına, böyük və kiçik motorikasına uyğun uşağın göstəriciləri çıxır testlərdən sonra və bu testlərə uyğun artıq biz uşaqlarla terapiyalara başlayırıq. Aydındır. Qaydacam bu valideyn daha çox stimullu olmalıdır, daha çox pozitiv olmalıdır. O mövzuya qayıtmaq istəyirəm. Çünki daha çox valideynlərin maariflənməsini istəyirəm ki, bəli, uşaqlar burada paralel olaraq valideyn dəstəyi ilə bu etabı keçməlidirlər. Amma bir izləyicimiz yazır bizə, oğlumun 4 yaşı var, nəyisə edir, yalan danışır. Lakin ondan soruşduqda yalan danışdığını o zaman bilirlər ki, yəni o edir və sonra onu etmədiyini deyir ikna ilə, yalan danışır. Bu hansı problemdir uşaqda?
uşağı cinsi yazılı oğlan uşağıdır. Baxın, belə bir şey var. Əslində biz ilk yaşlardan, uşaq özünü tanıyandan, yəni 3 yaşına mənlik şüuru formalaşandan biz uşaqları tərbiyə verməyə çalışırıq. Daha doğrusu, tərbiyəni əsaslandırmağa çalışırıq və deyirik, yalan danışmaq olmaz, məsələn, oğurluq etmək olmaz, bu olmaz, o olmaz. Amma evdə uşaq onu başqalarından görürsə, mütləq uşaq bunu başa düşərəkdən və ya düşmərəkdən kopyalamağa çalışacaq. Bəs görmədiyi zaman kopyalamır deyək ki, evdə valideyn də yalan danışmır, tam sağlam ailə modeli var, ortada heç bir mənfi, negatif bir nümunə yoxdur ki, uşaq onu oradan götürsün. Atadan mı, anadan mı və ya bəzi hallarda biz mental olaraq nənə, baba bu tip böyük ailələrdə də olur ki, uşaq onların heç birini görmür bu şəxslərdən. Amma valideynlər bunun əziyyətini çəkir ki, uşaq həqiqətən də edir, lakin etdiyini imtina edir. Mən etməmişəm, gizlədir, yalan danışır. Bu hansı problemə gətirir? Baxın, bu bir də bu hansı ən çox hansı ailələrdə olur? Mükəmməliyyətçi olan ailələrdə olur. Uşağa xüsusi disiplinlər qoyurlar və bu uşaq bunu çatdıra bilmir və onun üçün məcburən elədiyi şeyləri eləməməzlikdən gəlir, yəni. Buna görə də məsələn valideynlər uşağa qoyulan məhdudiyyətlərdən söhbət gedir. Uşaq məcbur olaraq edilməsi qadağan olunan şeyləri edir və sonra etdi deyə etmədim deyir. Məsələn, valideynlər deyir ki, xüsusi özlərinə uyğun bir cədvəl qururlar. Uşağın təbii ki, potensial enerjisini nəzərə almadan və artıq məsələn deyirlər ki, sən bu gün sinifdə 5 nəfər 5 alıb, sən niyə 5 almayıbsan? Axı uşağın öz potensial qavrama enerjisini görmürlər və uşaq da o oradan artıq başlayır. Başım ağrıyırdı, ürəyim bu xüsusi bir bəhanələr gətirir. Aynen. Başa düşürsüz? Ya məsələn, həyəcanlandım, üzülsəm, qarnımda ağrılar oldu, ürək bulamam oldu. Artıq uşaq xüsusi bəhanələri gətirməyə çalışır. Bu halda bunun mütləq mənbəyini araşdırmaq lazımdır. Mənbə də nədən ibarətdir? Yəni uşağa təkcə məsələn saatlar ayırırıq da biz hər bir valideyn öz övladına disiplinli saatlar, oxumaq vaxtı, yazmaq vaxtı, yatmaq vaxtı. Uşağa mütləq bu vaxtda uşağın oyun saatını çoxaltmaq. Bir də model var. Məsələn, qızsa ana modeli, oğlandısa ata modeli. Ondan biraz aşırı ünsiyyətdə olmağı daha vacibdir. Aydındır və mən istəyirəm nömrəmizi qeyd edeyim bir daha. 404-31-10 nömrəsi ilə birbaşa studiyamıza zəng vura və mütəxəssisimizə suallarınızı ünvanlaya bilərsiniz və ümid edirəm bizi yazan vətəndaş da, izləyici də sizin verdiyiniz məsləhətdən faydalana bildi. Mən qidalanma məsələsinə toxunmaq istəyirəm. Xüsusi autizm spektr pozuntusu olan uşaqların qidalanması, pərhizi bildiyim qədərlə bunlarda xüsusi bir pərhiz olmalıdır, qidalanma vaxtı olmalıdır. Bununla bağlı danışmağınızı istəyirəm ki, bu barədə də məlumat verək. Bəli, qeyd etdiyiniz kimi Vasif, mən bu belə uşaqların əksəriyyətinə də bu diaqnoz qoyulandan sonra xüsusi qidaları onların qida rasionundan çıxardırlar və bunu düzdür, bəzi psixiatrlar qəbul eləmirlər, heç bir dəyişiklik yoxdur deyirlər. Amma mən öz praktikamdan deyəcəm ki, yəni mən öz təcrübəmdə bunu müşahidə edirəm və görürəm ki, qida bir autizm spektr pozuntusu olan uşağın həyatında nə qədər aktiv dəyişiklik göstərir. Məsələn, kazein tərkibli qidalar, glutenfri tərkibli qidalardan uşaqların rasionunda həmin qidaları çıxardırlar. Bu ən çox məsələn şirniyyat tərkibli. Tərkibli qidalara nələr daxildir? Onlar da xahiş edirəm. İndi onları qeyd edəcəm. Termin olaraq bilməyən izləyicilərimiz ola bilər ki, məsələn, xüsusən ağ unundan ümumiyyətcə yavaş-yavaş. Düzdür, bəzi valideynlər birbaşa dietə pəhrizə keçir, amma bu düzgün deyil. Biz bunu hissə-hissə götürməliyik. Mərhələ olaraq edilməlidir. Step, addım-addım olaraq etməliyik. Nəyə görə? Çünki biz təbii olaraq uşaq mütəmadiyyən və doyma reaksiyası yoxdursa, birdən-birə 10 qidasından xüsusi doyurucu şeylər çıxartma aqressivlik gətirəcək. Çox üzr istəyirəm, yenidən davam edəcəyim məsələ. Studiyamızda zəng var. Aytaç xanım xəttə olmalıdır. Alo. Alo, salam. Hər vaxtınız xeyir olsun. Mənim psixoloqa bir sualım var. Buyurun. Uşağımın 4 yaş yarım oğlum var da. Ona autistik spektr pozuntusu diaqnozu qoyulub. Mən bir şey bilmək istəyirəm ki, sırf autizmdə uşaqlarda nədir fərq? Bir də sağlam uşaqlarda məsələn bu ola bilməzdə yəni. Sualı bir də verin zəhmət olmasa. Yəni ki, mənim oğlum 4 yaş yarımlıqdır. Ona autistik spektr pozuntusu qoyulub. Autizm spektr pozuntusu qoyulub, aha. Bəli. Amma o uşaqda mən məsələn görürəm ki, autizmin bir çox əlamətləri yoxdur da. Aha. Bilmək istəyirəm ki, tam normal uşaq olaraq, o uşaqda məsələn deyə bilər ki, bu autizm deyil və onlarda hansı normal uşaqların hərəkəti olmaya bilər. Sualınız var. Bəli. Sual zəhmət olmasa dinləyin. Baxın, siz hardan? Xəttimiz kəsildi. Mən anladığım qədərilə izləyicimiz deyirdi ki, uşağıma autizm spektr pozuntusu diaqnozu qoyulub. Lakin mən elə başa düşürəm ki, bunda ehtimal, bahisində ehtimaldır. Təbii ki, burada mütəxəssis qoyur diaqnozu. Bax, bu indi sualımıza cavab olaraq
xəttimiz kəsildi, təəssüf ki, biz sualımızı verə bilmədi izləyici. Siz nə deyə bilərsiniz bu məsələdə? Valideyn ola bilərmi? Hansı ehtimalda yanılır və ya zaten bu diaqnozu qəbul edilməmək olur, bilirəm. Zaten bu diaqnozu görəndə birinci valideynlər əksəriyyəti bunu qəbul etmək istəmirlər. Dərhal digər uşaqlarla yanaşmaya mücayisə başlayırlar. Edin, bəli, müqayisə edirlər. Məsələn, bir dəqiqə də oxuyurlar bunu aktiv autizmləri və gəlib deyirlər ki, bax onlar məsələn istini hiss eləmir, soyuğu hiss eləmir. Ən çox valideynlərin verdiyi sual budur. Amma mənim övladım isti suyu hiss eləyir, cız deyir, reaksiya verir. Məsələn, stolun küncündən keçir, başını qorumağa çalışır. Yecan xanım, bir məsələyə toxunum. Bu da yəqin ki, bunu bitirək. Valideynin yəqin ki, ehtimalıdır. O, autizm spektr pozuntusunun hər mərhələsində özünün fərqli-fərqli yanaşmaları və reaksiyaları olur. Ona görə də valideyn yəqin ki, görmür, fərqinə varmır. Onun xüsusi göstəricilər var. Yəni, o göstəricilərdən 6 dənəsi üst-üstə düşürsə, artıq, yəni burada, bəli, məsələn, göz kontaktıdır, adına reaksiyadır, ünsiyyət azlığıdır, sosial ünsiyyət, ünsiyyətə girməmədir, ada, lamisəyə xüsusi göstəricidir. Yəni, artıq bunlarda bunlar varsa, ekhalaliyalar filan onlar ondan sonraki mərhələdə varsa artıq biz yəni buna bir uzman qoyub. Təbii bu diaqnoz qoyub, amma bu diaqnoz ilk erkən yaşdan autizm spektr pozuntusu, 5 yaşınsa autizm diaqnozu ilə davamlanır. Deməli, bir izləyicimiz yazır, deyir, autizm nədir? Belə uşaqlar gələcəkdə hansı sənətə yələnib ailə evlad sahibi ola bilərlər? Yəni, bu sosial həyatla bağlıdır, birbaşa onların gələcək sosial həyatlarından bağlıdır. Bunu xahiş edirəm cavablandıraq. Deməli, autizm nədir? Autizm bir fərqlilikdir. Baxın, mən bütün valideynləri ilk görüşdən... Xəstəlik deyil, fərqlilikdir. Xeyr, autizm bir xəstəlik deyil, autizm bir fərqlilikdir. Amma onları bizdən fərqləndirən xüsusi onlara uyğun xasiyyətlər var, xüsusiyyətlər var. Məsələn, o bəzən olur ki, autizmli insanlarda, məsələn, onların Asperger bölümü və onlardan çox bizim bacara bilmədiyimiz, yəni sağlam insanların bacara bilmədiyi bacarıqlar var. Məsələn, xüsusi musiqi qabiliyyəti olan, xüsusi riyazi bacarıqları olan, xüsusi eşitmə və duyma bacarıqları olan olur. Məsələn, bizim xüsusi, bəlkə də, məsələn, valideynlər o diaqnozu araşdıranda çox mənə sual verirlər bu barədə. Olur ki, məsələn, onlar deyirlər ki, filan, bax, məsələn, bu alim, autizm olubdur, bu olub. Və onların anlama qavramasında, əgər üzərinə normal iş gedərsə, normal terapiya gedərsə, artıq bunların Asperger bölməsindən çox mükəmməl, yəni normal insanların, normal uşaqların bacara bilməyəcəyi mükəmməl yöntəm olarsa, mükəmməl dəyişikliklər almaq olur. Yəni. Aydındır, təşəkkür edirəm. Dəyərli izləyicilərimiz 404-31-10 nömrəsi ixtiyarınızdadır. Mütəxəssisimizə sualınız varsa, müraciətiniz varsa, mütləq zəng edib canlı yayında sualınızı verə bilərsiniz. Mən az öncə verilişə başlayanda bir afarizmlə başladım ki, ağrı acı hiss etməmək, hiss etmək heç bir şey hiss etməməkdən daha yaxşıdır. Bəzən valideynlər arasında və ya autizm spektr pozuntusu uşaq olan ailələrdə, valideynlərdə bu anlaşılmamazlıq da yaşanır ki, əksəriyyəti deyir, ağrı hiss eləyir, reaksiyası var. O, az öncə siz vurğuladınız, ona görə yenidən qaydırma məsələyə. Əksəriyyət də deyir ki, xeyir hiss etmir. Yəni, bu, biraz mübahisəli məsələyə çevrilib cəmiyyətində. Yəqin sizdə hətta valideynlər öz aralarında da bunu müzakirə edirlər. Yoxlamağa cəhd eləyirlər uşağın hansı ağrını hiss elədiyini. Əslində, orada bir psixoloji zorakılıq təsiri də ola bilər uşaqlara qarşı. Fiziki zorakılıq ola bilər, psixoloji də ola bilər, qorxutma ilə belə. Reaksiya yoxlamaq üçün özləri evdəki metodlarından bir yanlış eləyə bilərlər. Mütləq burada mütəxəssis dəstəyi olmalıdır. Və mən sizə sual vermək istəyirəm ki, o uşaqlar həqiqətən də ağrı acını hiss etmirlər. Baxın, bu aforizm ümumiyyətlə psixolojik sahədə yayılmış və ən əsas öndə olan aforizmlərdən biridir ki, autizmli spektr pozuntu olan uşaqları belə ifadə edirlər bu aforizmlərlə. Amma biz sizdən bunu bilmək istəyirik. Baxın, Vasif bəy, əslində bu çox müzakirəli bir mövzudur və bütün valideynlər hətta bizdə mərkəzdə olanda da özləri öz uşaqlarını başqa uşaqlara müqayisə etməyə çalışırlar. Onlar ağrını əslində hiss edirlər. Sadəcə bizdə qoruyucu reaksiyaları, məsələn, əlimiz, yəni isti olursa əlimizi çəkərik. Bunlara bu əlini burdan çəkmə reaksiyası gecikir. Başa düşürsünüz? Ya da gecikmə ola bilər, ya da ki, aktiv autizmlərdə, yəni onlarda o reaksiya gələ bilmir. Hətta belə valideynlər sual verir ki, məsələn, o nəsə istəyir, bilir nə istəyir, məni ora doğru aparır, amma mənim əlimdən istifadə eləyərək onu götürür. Ha, öz əlindən ora uzada bilmir. Bəli, baxın, problem ordadır ki, bu artıq ağrını hiss edir, amma o halda nə eləyə biləcəksə, o reaksiya ona gəlmir. Tamam mı? O reaksiya da gəlmir. Zəncimiz var, İradə xanım xəttə olmalıdır. Alo, İradə xanım. Bəli, bəli, biz sizi eşidirik, buyurun. Mənim oğlumun 6 yaşı var, məktəbə gedib. Biraz çox aktivdir. Bir də ki, çox atası ilə də vaxt aparmır. Də ona çox, mənə çox bağlıdır. Dostumuzdan xahiş edirəm sizi biraz... Yenidən buyurun sualınızı deyin, zəhmət olmasa. Və xahiş edirəm, televizorun səsini azaldasınız. Mənim
gedir, 6 yaşı var, çox aktivdir. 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 Bəli, bəli, biz seçdirik, buyurun. Hə, ben orada oturmaq istəmir, deyir, yoruluram, bezirəm, orada oturmaq istəmirəm. Aydındır. Birinci sinifə gedir. Birinci sinifə gedir, 6 yaşı var, yəqinci birinci sinifə gedir, bəli. Oğlan uşağı da 6 yaşı var, birinci sinifə gedir, hiperaktivdir, dərsdə oturmaq istəmir, yorulmaqdan şikayət edir. Əslində, hiperaktiv insanlarda, özünüz bilirsiniz, adından da məlum, hiperaktiv insanlarda enerji çox olduğuna görə onlarda yorulma reaksiyası normal insanlarda gec olur. Sadəcə onlar bir yerdə dura bilmir, mütəmadi izləyə bilmədiklərinə görə onu elə gəlir. Əslində, yorulma deyil də bir yerdə dayana bilməmədir. Bezmə, usanma bezmədir. Buna görə də biz əsasən, xüsusən hiperaktiv uşaqlar, hətta dünyanın bəzi ölkələri var ki, hiperaktiv uşaqlar üçün xüsusi məktəblər və xüsusi inklusiv siniflər var. Niyə bunlar belədir? Adətən məktəblərdə dərs proseduru 45 dəqiqə olursa, onlarda yarım saat, 20 dəqiqə arasında dəyişir. Və onlara tez-tez sinifdə gəzmək, başqa aktivitəyə keçmək yönləmləri qoyulur. Və hiperaktiv uşaqları məktəbə hazırlamaq özü bir mərhələdir. Normal uşaqlardan fərqli olaraq. Baxın, bunu xüsusi vurgulayıram. Hiperaktiv uşaqların hiperaktiv məktəb hazırlıqları xüsusi bir mərhələdir. Xüsusi bir mərhələdir. Diqqət tələb eləyən. Bəli, diqqət tələb eləyən və orada məktəb müəlliməsinin əlbəttə ki, xüsusən də birinci sinifə qəbul elədiyi hiperaktiv uşaq üzərində işləm və valideynin birinci sinifə göndərdiyi hiperaktiv uşaqla birgə işi olmalıdır. Və bu iş nədən ibarətdir? Əgər uşaq sinifdə gəzə bilmirsə, bu əvvəlcə bunu ilk birinci sinifə getməkdə və hazırlıqdan başlayır. Çox üzr istəyirəm, zəncimiz var studiyada. Günəş xanım xəttdə olmalıdır. Alo. Alo, salam. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Mənim həkimə belə bir sualım var. Mənim 1 yaş 7 aylıq 7-ci ayın içindəli qızım var. Yəni ki, hələ ki, heç bir söz demir, sözləri deyirəm, təkrar eləmir. Amma reaksiyaları çağırıram, baxır, gedir, gəlir, yəni nəsə olmaz deyəndə eləmir. Amma nəsə get gətir, məsələn, adı ilə deyirəm, get gətir, belə şeyləri bilmir. Bunda hər hansı bir autizmə, yəni ki, meyillik ola bilər, bunu bilmək istəyirəm həkimlə. Sualınız varmı? Xeyr. 1 yaş neçə aylıq dediniz uşağı? 1 yaş 7-ci ayın içindədir. 1 yaş 7-ci ayın içindədir, qız uşağıdır. Aha, əslində baxın, belə bir şey var. Diagnostika üçün 3 yaşına qədər, əgər problem, bax, bunu xüsusi vurğulayıram, ən çox valideynlərin verdiyi və valideynlərdə çaşqıntılıq yaradılacaq mövzu budur. 3 yaşına qədər, əgər uşağın anlama qavraması yerindədirsə, nitki yoxdur və yaxud da ki, sözləri, söz ehtiyatı azsa, bu nitki inkişafı ləngiməsidir. Baxın, anlama qavrama yerindədirsə. Amma uşaqda anlama qavrama yerində deyilsə, yəni tanımır, məsələn, əşyanı yeyir, almanı bilmir nədir, məsələn, almanı yeyir, soruşursan ki, o nədir, getməsən almanı gətir, başa düşmür. Anlama qavraması zəifdir, tanımağı zəifdirsə, bu artıq nitki inkişafı ləngiməsi sayılmaz. Yəni, artıq burada nitkdən bağlı başqa bir anlama qavramada da problem var. 3 yaşına yuxarı uşaqlara nitki inkişafı geriliyi qoyulur. Nitq inkişafı geriliyə başa düşürsünüz? Vaxtımız azalır və mən az öncə bundan öncəki izləyicimizin verdiyi suala qayıtmaq istəyirəm yenidən. Qısa da olsa tövsiyəmiz nədir o izləyiciyə? Uşaq hiperaktivdir, dərsdə yoruluram deyir. Çünki sualı tam da cavablandıra bilmədi, izləyici tam cavab ala bilmədi. Ümumiyyətlə, hiperaktiv uşaqlar Vasibə, valideynlərə, məsələn, mənim övladım özü oğlum hiperaktivdir, məsələn, qidasına xüsusi fikir verirəm, şirniyyatdan, şokolad kimi tipli şeylərdən bacardığım qədər azaldıram. Bir də onları xüsusi enerjisini paylaya biləcək üz güclülükdür, agresiv olmayan idman növləridir, onlara yönləndirməyə çalışırıq. Yəni, siz fikirləşin ki, hiperaktiv uşağın enerjisi normal həmyaşıdlarına olan uşaqların enerjisinin 8 dəfə yuxarıdır. 8 dəfə. Ona görə də bu enerjini biz normal yerə, psixologiyada sublimasiya deyirlər. Sublimasiya eləsə, o uşaqlardan effektiv, çox yaxşı, hətta onların statistikə görə yaxşı liderlik qabiliyyəti olur. Aydın da, çox təşəkkür edirəm. Bu həqiqətən də çox vacib bir məsələni sizlə müzakirə elədik. Ümid edirəm, faydalı da olduq izləyicilərimizə. Və bir şey vurğulamaq istəyirəm ki, psixoloq nə həkim deyil, nə müəllim. O nə müalicə etmir, nə tərbiyə vermir. Psixoloq sadəcə insanlara öz içlərində olan güclərinə inanmağı və məsləhət verməyi yaradan bir insandır və bir mütəxəssisdir, bir sahədir. Belə, Ayrılan bax başa çatdı, salamat qalın, sabah görüşmək ümidi ilə. Unutmayın ki, sağlam olmaq vacib insan hüquqlarından biridir.